İslam dini dünyada sülhün adından da göründüyü kimi İslam sülh deməkdir. Sülhün, əminamanlığın rəmzi timsalı garantı kimi meydana gəlib və bu bugünə qədər də İslam dini xalqımızın inancı dini olaraq da yaşamaqdadır. Bir növü İslam dini eyni zamanda əxlaq prinsiplərini önə sürən bir dindir. Həmçinin peyğəmbərlərin gətirdiyi bütün dinlərdə qeyd edim ki, üç ortaq məqam var. Ki bu bütün dinlərdə, Xristianlıqda da, Yahudilikdə də, İslamda da, alab digər dinlərdə də bu üç prinsip həmişə deməli dəyişməz olaraq qalıbdır. Bunlardan birincisi Allahın vəhdaniyyətidir, Allahın təkliyidir ki, bütün bu səmavi dinlər, peyğəmbərlərin hamısının gətirdiyi dinlər Allahın təkliyini önə sürmüş və təbliğatlarını bu yöndə qurmuşlar. İkinci məsələ ahirətə inanç məsələsidir ki, 124 min peyğəmbərin heç birinin siz təbliğatında, missiyasında ahirət inancının olmadığını görə bilməzsiniz. Yəni, öldükdən sonra dirilməyə və hesab gününə inanmaq. Bu, İslam dinində və əvvəlki dinlərdə də inanılası, inanması vacib olan məqamlardan ikincisidir. Üçüncüsü isə əxlaq normalarıdır. Yəni, bütün peyğəmbərlərin gətirdikləri dinlərdə əxlaq normaları vaciblik təşkil edibdir. Yəni, bu üç məqamdan, üç prinsipdən biri də məhz insanların, inanan insanların bütün əxlaq normalarına riayət etmələri və digərlərinə nümunə olmaları vacib hesab edilibdir. Adi məntiqlə də düşünsək, əgər peyğəmbərlər özləri əxlaq normalarına riayət etməsəydilər, həmin peyğəmbərlərə inanan insanlar, onların həvariləri, onların səhabələri əxlaq normalarına riayət etməsəydilər, başqalarını necə əxlaqa, düz yola dəvət eləyə bilərdilər. Yəni, buradan da görünür ki, əxlaq prinsipləri, əxlaq normaları bu dinlərdə vacib və labüddür. Mən böyük təəssüf hissi ilə bir məqama toxunmaq istərdim ki, ölkəmizdə son bir neçə il ərzində əsasən xaricdə təhsil alıb, müəyyən təsirlər görmüş, müəyyən təlimlər görmüş insanlar ki, bunların bir qismi də bugün böyük təəssüf hissi ilə qeyd edirəm ki, bizim məscidlərimizdə axund imam olaraq çalışmaqdadırlar. Bunlar sosial şəbəkələrindən sui-istifadə edərək, YouTube kanalından sui-istifadə edərək, bəzən mətbuat vasitələrindən sui-istifadə edərək, onlara verilmiş minbərdən, xütbə oxuma səlahiyyətindən sui-istifadə edərək, Azərbaycan xalqının milli mentalitetinin, mənəviyyatının əleyhinə, milli dəyərlərimizin əleyhinə və ən əsası da orijinal, mötədil İslam dininin əleyhinə konkret olaraq təbliğat aparmaqla məşğuldular, bayaqlaşdırmaqla məşğuldular, xurafat deməli, formasına dini çevirməklə məşğuldular və ən əsası əvvəldə qeyd etdiyim kimi bütün dinlərdə vacib olan əxlaq normalarını körləməklə məşğuldular. Mən buradan həmin fikirləri səsləndirməyə, o dırnaqarası axundların, imamların, vətəndaşların sual zənglərinə verdikləri o tərbiyəsiz cavabları, o əxlaqsız cavabları ki, heç bir Azərbaycan ailəsində bunun səsləndirilməsi bizim milli mentalitetimizə uyğun deyil. Bunun nə televiziyadan səsləndirmək, nə bir insanın qulağına pıçıldamaq mümkün deyil ki, həmin axundlar başlarına əmmamə sarıyaraq bugün Azərbaycan məscidlərində oturub o murdar təbliğatı aparmaqla məşğuldurlar. Mən bunu qətiyyətlə deyirəm, bu dediklərimə əsas olaraq internetdə, YouTube kanallarında, müxtəlif portallarda yüzlərlə, bəlkə də minlərlə faktlar var ki, mən o faktların heç bir ucundan, qulağından burada səsləndirməyi özümə xəcalət hesab edirəm. Mən onu dilə gətirməyi özümə rəva bilmirəm ki, bu cür əxlaqsız, tərbiyəsiz, hansı ki, ən əxlaqsız, ən belə deyim, üzdən iraq bir cəmiyyətdə, üzdən iraq bir toplumda bu cür məsələlərin təbliğatı və səsləndirilməsi, ağla gətirilməsi belə böyük qüsur, böyük, necə deyim, cinayət, günah hesab oluna bilər. Ancaq bu şəxslər
Həmin fikirləri səsləndirmək o tərəfə dursun, cəmiyyətimizə aşılamaqla məşğuldurlar. Həmin o murdar hərəkətləri tətbiq eləməyə təşviq eləyirlər insanları. Onun məhz şəriətdə güya ki, halal olduğunu, caiz olduğunu, savab olduğunu dilə gətirirlər. Ümid varam ki, məni dinləyənlər bu işdən halı olanların əksəriyyəti bildi ki, mən hansı mövzulara toxunuram. Ancaq ehtiyac olarsa, əgər bu məsələni mən aidiyyatı qurumlara xüsus olaraq üz tutaraq deyirəm ki, bu məsələlərə qəti şəkildə son qoyulmalıdır. Əgər bunun fəsadları indi çıxmırsa, bu qısa müddətdə olmasa, bir müddətdən sonra çıxacaq özü də çox bərbad şəkildə, çox dəhşətli şəkildə. Bu həqiqətən də yol verilməzdir. Mən qətiyyətlə xahiş edirəm aidiyyatı qurumlardan. Bu məsələlər dəqiqliyinlə araşdırılsın və həmin şəxslər haqqında çox ciddi olaraq tədbir görülsün. Çünki Azərbaycanın dövlətçiliyinə, dövlət prinsiplərinə, milli adət-ənənələrinə, mövcud inanc sisteminə xələl gətirən bu xarici, mən bilmirəm, kəşfiyyatın kimlərin əlalçısı olmuş, təhsil adından harada nə görmüş, nə eləmiş, gəlib və yaxud da Azərbaycanda yeri təhsil alıb ondan sonra gedib hansı ziyarətlər zəminində kimlərin isə təsir altına düşüb, hansı təlimlər alıb gəlib burada onları həyata keçirən insanların haqqında və onların güya ki, din təbliğ etməsi, o təbliğ etdikləri xütbələrin sətiraltı mənaları, onların alt fonda insanların şuur altına yastı-yastı danışaraq hansı deməli, ideologiyaları yeritmələri, hansı əcnəbi bizə düşmən olan qüvvələrin deyək ki, ideologiyalarını, mənfi xüsusiyyətlərini yeritmələri haqqında çox ciddi araşdırma aparıb vaxtında tədbir görülməsini mən çox vacib hesab edirəm və təkrar olaraq aidiyyatı qurumlardan bunu xahiş edirəm. Ehtiyac olarsa mən həmin şəxslərin, həmin Azərbaycanda o murdar təbliğatı aparan o dırnaqarası axundların, dırnaqarası ruhanilərin bir-bir adlarını da çəkə bilərəm. Onların apardığı həmin o təbliğatın, onların danışdıqları, cəmiyyətə təbliğ etdikləri xütbələrin həmi Azərbaycan Respublikasının müvafiq qanunlarınla, həm də Quranla, şəriətlə hansı cinayətə səbəb olduğunu, hansı qəbahət olduğunu, hansı günah işi olduğunu da şəriətlə də, hüquqla da mən izah etməyə hazıram. Təşəkkür edirəm.